Yüksək sürət və sürücü diqqətsizliyi növbəti dəfə qəzaya səbəb olub. Hadisə Şəki Qax yolunun 15-ci kilometrliyində, Şəkinin aşağı Göynükənd ərazisində qeydə alınıb. Qəza zamanı Şəki sakini Yahya Əliyevin idarə etdiyi 55BD706 dövlət nömrənişanlı VAZ-2107 markalı avtomobillə Balakən sakini Novruz Əsədoğlu Hüseynovun idarə etdiyi 08BF435 dövlət nömrənişanlı VAZ-2199 markalı avtomobil toqquşub. Nəticədə 099-un sürücüsü və onun iki sərnişini Gürcüstan vətəndaşı Bayramova Roza Rəsul qızı və Balakən sakini Muradov Akif Seyfulloğlu müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Xəsarət alanlar dərhal Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstələrdən birinin vəziyyəti ağır hesab olunur. Bu xəstədə döş qəfəsinin qapalı travması, qabırğaların sınıqları ilkin müşahidədə palpasiyada hiss olunur. Hələlik müayinələr aparılır. Xəstələrə həm hadisə yerində, həm də ambulansda gətirilən vaxtı yardımlar olundu. Hələlik ikisinin vəziyyəti nisbətən yüngül, biri isə ağır hesab olunur. Qəza zamanı hər iki avtomobilə ciddi ziyan dəyib. VAZ-2107-nin sürücüsünün sözlərinə görə qəzaya səbəbkar digər avtomobilin sürücüsü olub. Şəkiyə gedirdim, qabaqdan gəlirdi. Abqona girmişdi. Çıxdım kənara vurdu. Mən tək olmuşum. Özüm ha. İlkin ehtimallara görə qəzaya səbəb VAZ-2199-un sürücüsünün düzgün ötmə əməliyyatını yerinə yetirməməsi olub. Faktla bağlı Şəki şəhər rayon polis şöbəsində araşdırmalar aparılır. Qəzanın dəqiq səbəbləri aparılacaq avtoekspertizanın rəyindən sonra bəlli olacaq. Pərvanə Mustafayeva, Rasim Salihli, İlkin Əlbəyov, Şəki.